Moskvada işgüzar səfərdə olan prezident İlham Əliyevin Rusiya prezidenti Vladimir Putinlə görüşü olub. Rusiya regional təhlükəsizlik baxımından Qafqazlarda və daha geniş coğrafiyada məsələlərin həll edilməsində əsas açar ölkələrdən biridir deyən dövlət başçısı ölkələrimiz arasında münasibətlərin yaxşılaşdırılmasında böyük işlərin görüldüyünü diqqətə çatdırıb. Rusiya prezidenti isə Azərbaycanla Rusiya arasında ticarət dövriyyəsinin artaraq 4 milyard dollara çatdığını deyib. Heydər Əliyev Baykal-Amur magistral xətti layihəsinin icrasında böyük rol oynayıb deyə Vladimir Putin vurğulayıb. Повестка дня достаточно обширная. Gündəliyimiz kifayət qədər genişdir. Bu gündəlikdə nəqliyyat komponenti də yer almışdı. Onu bugün müzakirə edəcəyik. Bu beynəlxalq nəqliyyat dəhlizi olan şimal Cənub layihəsidir. Bu, bizim ölkələri əhatə edir, bizim tərəfdaşları əhatə edən bir layihədir. Bu layihənin önəmi əksər ölkələr arasında ticari münasibətlərin inkişaf etdirilməsi, nəqliyyat maşınlarının inkişaf etdirilməsi, əmtəələrin daşınmasında böyük rol oynayır. Və münasibətlərimizə gəldikdə ki, tərəfli münasibətlərimizə bir çox şadıq görməyə ki, bu münasibətlərlə bağlı olan məsələlər necə həll olunur. Biz hal-hazırda Şərq poligonu, BAM transipi inkişaf etdiririk və bununla bağlı bütün layihələri həyata keçiririk. Ona görə də bunların hamısı bizim üçün böyük önəm daşıyır. Həm bugün də aktual hesab olunur və düşünürəm ki, yox, hesab etmirəm. Mən əminəm ki, bütün səylər, bütün qoyulmuş əmək, bütün bu illərin əməyi və atanızın bu böyük nəhəng layihə sərf etdiyi səylər, böyük səylər bugün də böyük rol oynayır. Tək Rusiya üçün deyil, bütün müstəqil dövlətlər birliyi üçün.